Ukraynanın Dnepr şəhərində, Ukrayna-Azərbaycan Mədəniyyət Mərkəzində Azərbaycanlı şair Nizami Gəncəvi ilə bağlı təqdimatlar baş tutub. Nizami ilə bağlı Türksoy tərəfindən ərsəyə gələn bədi albom və Azərbaycanın Ukraynadakı səfirliyi tərəfindən dahi şairin xəmsəsinin Ukrayna dilinə ixtisarla tərcüməsi təqdim olunub. Eyni zamanda şairin əsərlərindən ibarət sərgi yerli ictimaiyyət tərəfindən maraqla qarşılanıb. Tədbirdə qeyd olunub ki, Kiyevdə Nizami Gəncəvinin heykəl kompozisiyası da ucaldılacaq. Azərbaycan mədəniyyətinə salam olsun. Çoxsaylı etnosların iştirakı ilə böyük miqyaslı tədbir keçirildi bugün. Ədəbiyyatçılara, eyni zamanda Nizami Gəncəvidən başqa yubileyi olacaq Azərbaycanlı dirijor Fikrət Əmirovun abidəsini hazırlayan heykəltaraşa medallar təqdim olundu. Bu təqdimatların keçirilməsinə şərait yaratdıqlarına görə Dnepropetrovsk vilayətindəki Azərbaycan diasporunun rəhbəri Nəcəf Əhmədova, Milli Texniki Universitetin rektoru Aleksandr Azyukovskiyaya təşəkkür edirəm. Bugün burada Nizami Gəncəvi ilə bağlı albomun sərgi və təqdimatını keçirdik. Sabah isə dahi Azərbaycan bəstəkarı Fikrət Əmirovun 100 illiyinə həsr olunan konsert keçirəcəyik. Bu, onun yubileyi ilə bağlı keçirəcəyimiz ilk tədbir olacaq. İl boyu onun yubileyinə həsr olunmuş konsertlər təşkil etməyi planlaşdırırıq. Özü də təkcə Türksoy ölkələrində deyil, həmçinin Avropanın və MDB ölkələrinin konsert zallarında bunun həyata keçirilməsinə çalışacağıq. Drugih konsertnih zalah Evropy i strany SNG. Dahi şairimiz Nizami Gəncəviyə həsr olunmuş bu tədbir. Çox möhtəşəm getdi, bizim qonaqlarımız çox, hər sahədən qonaqlarımız oldu. Bu, o deməkdir ki, Dnepr həqiqətən çox millətli bir şəhərdir. Burada insanlar çox mehriban yaşayır. Bugünkü Nizaminin yubileyinə həsr olunmuş tədbirdə çox yüksək səviyyədə keçdi. Hər bir Azərbaycanlı yaşadığı mövqədən asılı olmayaraq öz millətini təmsil eləməlidir. Velikova Nizami Gəncəvi. Dahi Nizami Gəncəvi bütün dünyanın tanıdığı filosof, mütəfəkkir şairdir. Azərbaycanın Ukraynadakı səfirliyinin, Türksoyun rəhbərliyi, vilayətimizdə Azərbaycan mədəniyyətini dəstəkləyən icma olan Azərbaycanlılar Konqresinin dəstəyi ilə bu yaradıcılığa toxunmaq imkanı əldə etdik. Bu səylər nəticəsində belə gözəl tədbir ərsiyə gəldi. Nizamini bütün dünya tanımalıdır. И Низами это тот человек, который должен знать весь мир. Təqdimat zamanı Ukraynalı tələbələr arasında Nizami Gəncəvi yaradıcılığı ilə bağlı esse müsabiqəsinin qalibləri açıqlanıb və mükafatlandırılıb.